Qoymayın biz bir abur olaq. Çox xahiş edirəm sizdən. Amma belə bir məsələ ilə çıxmaq istəməzdim. Qəsdən bunu edirlər. Mən bunu istəməzdim və ona görə mən məcburam çıxış edeyim ki, artıq bu barədə mən məcburam danışmağa. Niyə belə olmalıdır axı? Bizə gülməlidirlər. Yəqin tanıdınız, görkəmli sənətkarımız, xalq artisti Zemfira Nərmanova. Məsələ burasındadır ki, aktrisanın yaşadığı Azərbaycan prospekti 17 ünvanında yerləşən, mimarlıq abidəsi olan tarixi binanın 5-ci mərtəbəsinin konstruksiyasına zərər vura biləcək tikinti işləri aparılıb. Binanın əsas divarlarının və kommunikasiya xətlərinin zədələndiyini görən aktrisa dəfələrlə aidiyyatı qurumlara müraciət edib. Cəmaatı bu vəziyyətə qoymaq nəyə lazım? Bax, mən əsəbləşirəm. Mən 4 ildir məhkəmələrdəyəm, 4 ildir. Bu qurumlar əvvəl lazımı kağız verdilər, amma sonra hamısı çəkildi, durdu qıraqda. Onun sözlərinə görə belə getsə, bina uçacaq. Çünki 5-ci mərtəbədəki Zaur adlı qonşusu təmir və artırma işləri apararkən qatar reyslərindən istifadə edib. Bu da binanın yükünü biraz da ağırlaşdırıb. Mən bizim qonşuya başa saldım ki, 5-ci mərtəbədə heç bir ağırlıq etmə bu binaya. Yalvardım ona dəfələrlə. Yalvardım. 5 dənə wood tower bu götürüb demək ana divarı dağıdıb çıxardıb onu fasad divarına. Nə var, nə var özünə balkon çıxartacaq qonşum. Əməlli başda tramvay reysləri ki, bütün şəkillər də var mənim. Məndə bütün faktlar var. Mən elə belə danışmıram. O wood tower-lar necə qarın verib? Bu çökmək üzrədir bu bina. Mən çökməyəcəm, tək mən yıxılmayacağım. Bütün bina yıxılacaq. Səbirlə, təmkinlə sənətkarı dinləyib qalxdıq 5-ci mərtəbəyə. Bir xeyli qapını döydük. Amma açan olmadı. Məsələ ilə bağlı ilk olaraq Səbail rayon icra hakimiyyəti ilə əlaqə saxladıq sorğumuza cavab olaraq bildirildi ki, sözgedən ünvana yerində baxış keçirilib və hər hansı heyvan tikintisi faktı aşkarlanmayıb, yalnız pəncərə dəyişdirilməsi müşahidə edilib. Hazırda mənzildə daxili təmir işləri aparılır və ünvan nəzarətdə saxlanılır. Dövlət Şəhər Salma və Arxitektura Komitəsindən isə bildirildi ki, qeyd edilən ünvana Bakı Şəhər Memarlıq və Şəhər Salma Baş İdarəsinin əməkdaşları tərəfindən baxış keçirilib və hər hansı tikinti hal aşkarlanmayıb. Mədəniyyət Nazirliyi isə tikinti işlərinin aparıldığını təsdiqlədi. Belə ki, Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin mətbuat katibi bununla bağlı dəfələrlə xəbərdarlıq edildiyini də açıqladı. Azərbaycan prospekti 17 ünvanında memarlıq abidəsi olan binanın 5-ci mərtəbəsində yerləşən 54 saylı mənzildə icazəsiz təmir işləri ilə bağlı mənzil sahibi olan vətəndaşa dəfələrlə xəbərdarlıq edilib, qanunsuz təmir işləri apardığına görə cərimələr yazılıb. Eyni zamanda məsələ ilə bağlı binanın 4-cü mərtəbəsində yaşayan vətəndaş tərəfindən qeyd olunan mənzildə aparılan təmir işlərinin qanunsuz hesab olunması və mənzilin əvvəlki vəziyyətinə qaytarılmasına dair məhkəməyə müraciət olunub. Məhkəmə prosesi davam edir. Yekun qərar məhkəmə tərəfindən veriləcəkdir. Qeyd edək ki, sözgedən ünvanda yerləşən yaşayış binası 3303 inventar nömrəsi ilə yerli əhəmiyyətli memarlıq abidəsi kimi dövlət tərəfindən qorunur. Aytən Sakitqızı, Rasim Bəhrami, APA TV.